Amerika Birleşmiş Ştatlarının New York şəhərində qaydasız döyüş üzrə yarış keçirilib. Turnirdə Azərbaycanlı idmançı Elgün Xanoğlanlı da iştirak edib. İdmançımızı dəstəkləmək üçün yarışa paytaxt Vaşinqtonda daxil olmaqla Amerika Birleşmiş Ştatlarının bir çox şəhər və ştatlarından həmyerlilərimiz qatılıb. 57 kilogram çəki dərəcəsində çıxış edən döyüşçümüz rəqibi Jeremy Ruiz'i 23 saniyəyə fəndlə məğlubiyyətə uğradıb. Qalibiyyətinin ardından Baku TV-yə danışan Elgün qələbəsini vətən müharibəsi şəhidlərinə və onların ailələrinə həsr etdiyini deyib. Artıq 2 aydan çox təlim məşq toplantılarındaydım. Amerika'da 2 aydan artık için təlimat toplantılarım. Long Island'da Love MMA, Mutant MMA deyilən zallarda məşq edib özümü bu yarışa adaptasiya eləmişdim ki, qələbə kazanmalıyam. Çünkü bu qələbəmiz şəhidlərimizə görədi, şəhidlərimizə xatir idi. Ona göre mən məcbur bunu kazanmalıydım. Şükür Allah'a, Allah bizə qələbə nəsib elədi. Sağ olsun bura gələn əvvəlkeşlər, bizə dəstək olanlar. Sağ olsun herkes. Bu yarış da New York'da keçirilir, hər 3 aydan bir keçirilir. Bugün mən bu qələbəmi kazandım. Qeyd edək ki, döyüşçümüz dekabrda keçiriləcək növbəti yarışda kəmərini müdafiə etmək üçün meydana çıxacaq.